Ara nə hümməyə inanmırsınız de? Qovinəti sağlamlığa ziyandır de? Bak, şəkəri qaldırır, təzgin qaldırır, ürək döyüklər. Diyan be, sən də bayram günü qanımızı qaratma. Fəlakət. Sən ilin gəlin, qovinini. Özdə işləyirsən, 2015-də özünü düzəməlli apar, yaxşı? Eşsən, da özümü qoy kimi apar deyəm. Düzəməlli qoyun kimi. Nə qoyun? Davı qalqdı, mandarin, star içmi şalan, yeyim içmək. Davı qalq, hala de! Mənə yeyim içmək, nə çəpik işinə qoyun. 31 günü, bu yanımda bir dənə ceyran, bu yanımda bir dənə maram. Sənə kim yeyim içmək, sənə durdun uzaqdırıq ənə. Şirin, sağ! Kişi sağ, sağ gələrlərdə. Bayram deyə, bayram. Bayramımız mübarək olsun. Bayram!